Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə əla bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Daxil olaq evimizin həyətinə. Yerləşmə yeri Masazır qəsəbəsində 6 nömrəli məktəbə yaxın bir ərazidə. Evdə son tamamlanma işləri gedir. Yəni tam təmirlə təhvil veriləcək evimiz. Bax belə bir həyətidir. Evin həyəti üstü gördüyünüz kimi navesdir. 4 daş kürsülərində tikilib, havalandırmaq üçün zirzəmisidir. Həyətinə ağlay daş döşənib. Burada gördüyünüz kimi trapıdır. Daxil olaq. İçəri qeyd etdiyim kimi tam təmirlə təhvil veriləcək. Burada dəhlizdir. Qalır bir də qapıların qoyulması. Aboyları çəkirlər. Bir iki döşəmənin laminatı. Bütün pəncərələrin dəmir rüşotkaları vurulub. Burada qonaq otağıdır. Belə bir qonaq otağıdır. Məktəbə yaxın ərazidə. Evimizin hamamla ayaq yolsu, qazı, suyu, işığı hamısı var. Birinci otaqdır yataq otaqlarından. Buradakı ikinci otağıdır. Kombi sistemi çəkilir. Qeyd etdim ki, tam təmirə təhvil veriləcək. Bu da ki, mətbəxidir. Kim alsa Allah xeyir versin. Qiymət 59 min manat.